Müəllim, mən narahat olmayayım. Öz adımdan deyəcəm. Öz adımdan. Yo, indi deyərəm, deyirəm, oturmuşdum hələ, fikrə gəldim belə. Bilirəm, bilirəm, sizə ayrı konvertdə ola ayrı, hə, bir yerdə pul yığmayacağım. Bildim, indi onu öz adımdan, öz adımdan. Narahat olmayın, öz adımdan. Salam əziz valideynə, bilirəm səsimə 2x-lə qulaq asırsınız, ona görə aramla deyəcəyəm. Əziz valideynə, bildiyimiz kimi oktyabr müəllimlərimizin, gözəl əziz müəllimlərimizin, uşaqlarımızla zəhmət çəkən, tərbiyə verən, təhsil verən müəllimlərimizin bayramıdır. Bu münasibətlə sinif rəhbərinə ayrıca konvertə pul yığılıb verilməyini düşünürəm, özüm düşünürəm, belə bir düşüncəyə gəldi. Fəhm müəllimlərə də ayrı. Demək, əməkdir, istəyimdir, obrusları aşağı, yəni 25 manatdan verək, riyaziyyat azada biraz çox verək də, baxma, olan zəhmətləri böyüdür də, zəhməti böyük olana böyük, zəhməti kiçik olana kiçik. Onsun da heç olmasa 30 nəfər uşaq oy, onsun da nə qədər də yıxsı, 15-də yıxsı ancaq olar. Amma sinir rəhbərinə kim nə istəyir, konvertdə qoysun, versin də o ayrı, onun da zəhməti çox böyüdür, çox böyük zəhmət çəkir. Yəni, özüm belə fikirləşdim, düşündüm. Bir də ki, dimi almaq lazımdır, riyaziyyatdan dimi almaq lazımdır, ingilisindən dimi almaq lazımdır. Atlası alın, atlası, coğrafiyada atlası alın da. Bütün sinif almır, müəllimə də hamısına tapşırıq verə bilmir. Yəni, mənə dedilər, mən də dedim. Zəhmət olmasa buna qulaq asın. Kim qulaq asmırsa onsuz da bu dediklərimi yazı ilə də yazacağam. Sonra deməyin ki, oxumadım, amma mən megabaytım vazgeçsə səsə qulaq asa bilmədim. Qulaq asın, kartımı da atıram. Allah yıxıb süyəcəklər məni. Məsələ, şey deyə bu, konvertdə nə qədər qoyacaq, onu nə qədər verəcək, onu da deyək. Konvertdə hamı bir yerdə qoyacaq. Konvert ayrıdır. Konvert nədir? Məktub. Məktubun içinə ağ, şey, məktub. Məktubun içinə qoyuruq, veririk fənə. Fən nədir, müəllim nədir? Hə, 15 manatdan mən razıyam, konvertə yox. Məsi, bilirsən də, Əlibala sinifin fəxri. Ona görə onun babası konvertə pul qoyar. İndi konvertə qoyarıq, 50 manat şeyə qoyarıq, sinif rəhbərinə qoyarıq. Obrusuna da 15 isə 15, gül də alsın yaxşı olardı. Da müəllimin yaraşığı güldü, prosta indi adəsə güllər bitərdi, allergiya verir bütün müəllimlərə. Qabaqçı güllər evdir idi, onun bunu həyatından yığardıq, yerardıq. Hə, eybi yox, Əlibala sinifin gülü olduğuna görə o şey eləməz. Verərik, atlas nədir ki? Atlas materialdır, yox, atlas nədir? Coğrafiyada atlasa bürünürlər, o nədir? Mən bu sinifə təzə gəlmişəm, Mən yoldaşıma deyirəm, yoldaşım deyir ki, Antarktida əriyir, siz nə haydasız? Ay cəmat, Antarktida əriyir, müəllimlər bayramıdır, o yada düşər, cəmat nə dərddə? Antarktidanın dərdində kişi bir ağlara qulaq asır, mən də ağla, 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 bu Antarktida əriyir, əriyir. Baba, tüklərim biz-bizdir, Antarktida şimal dünyasıdır, buzlu şimal dünyası. Onun müəllimlər bayramına nə dəxli, səni töymanı fırlatmaq üçün eləyib. Antarktida mən doğulandan əriyir. Onun buna dəxili yoxdur. Atlas kitabı nədir? Onu alması olmaz. Hökumət kitab verir də, verim onu oradan öyrənərim. Müəllimlər avara qalım. Mən almayacağım kitabı da. Bir də ki, ədəbiyyatda nə verim, onu da bir də atım bura. Mən konvertə pul qoymayacağım. Mənim yoldaşım qısqanışdır. Ona görə də mən ona indi məsləhət görərəm, deyərəm, şey eləyərəm. O mənə deyir ki, mən işdə olanda mənə səs atmadı. İnanırsa mənim səsimi də qısqanır, o qədər qısqancılı. Deyir, mən çöldə bayırda olanı zəng eləmədi. Səsimi eşidərlər, çox qısqanır məni. Gəlsin məsləhət şey eləyəm, olsuz verəcək. Atlas kitabında, böyük oğlumun var, elə kitabı demən, attım bugünləri atlas kitabı deyirsiniz. Hər dəfə belə olur. Mən nəyisə atandan sonra siz o kitabı istəyirsiniz. Dünənlərə kitabı attım, dedim, lazım deyir. İndi mən onu yoldaşıma deyərəm. Deyərəm, mənim xətrimi çox istəyir. Deyərəm, alacaq. Mamam, atam üçün istəyir. Mamam, hamamdadır. O, anduş ərin içimizdir. Yazıq nələr çəkir. Can, anduşaq, deyir, atamı çimizdirir anam. Qədri də yoxdur, nəysə. Məsmə, səni yoxa çıxmayasan, zəlil olmayasan, məsmə. Hə, indi şey eləyərik, müəllimlərə pul yığacaq. Öl, saray, təndirə gir, təndirdən çıx. Təndirçilərin bayramı yoxdur, oxumamışı bayramımız da yoxdur. Kül başımıza, evdar qadın bayramı olsaydı, görəsən müəllimlər pul yığıb bizə verərdi, yoxsa yox. Hələ zamiçat eləsinlər. Qızımın yufqası iki barmaq qısadı, gözümü çıxardırlar, yufqa 37 manata necə alam, hə? Kasıb adamım da, təndirçi adamım. Deyirəm, müəllim, deyir, almalısan. Kitabı almalısan, istəliyim, mən bunu təbrik deyirəm. Mənə belə şey aldırır, yuqa, o biri, bu biri. Mən arsız, arsız. Təbrik edirəm, deyirəm, gələ, müəllim, o bayramı mübarək. Mən təndirdə yanıram, pulumu gələ. Hə, bəlkə mənim uşaqma bir yuqa, bir köynək aldı, bir şey aldı, verdi. Gic, yuda, gic. Hə, müəllimə heç xəbəri yox, biz orada pul yığırıq, onsun. Mən verməyəcəm, müəllimlər bayramını mənə çıx, mənə çıx belə, mənə belə çıx orada.
Mənə yubqa almalıyam, yubqam qısa çıxıb. Hə, qoymurlar, qızımı qısa qoymurlar geyinməyə. Başımı yusun onunla, nəsə, dərdim də böyüdü, valla. Müəllimin bayramını mən təbrik eləyəm, mən niyə, hökumət bunu təbrik eləyir də. Mən müəllimin bayramı da mən niyə, mən bədvəxtin qızı. Voy dədə, andışın uşağıdır o, voy evin sirrin verdi, hamamdadır andış. Nəsə. Məsmə, konvertəzə da fulqoröndü təzəlicə bir məktəbə salam eləyək eləyən kimi müəllimənin cibini doldurmuşuq. Pənlərə də, mənim heç fən müəllimlərə qoyun, yaxşı müəllim vermədilər bu illər, bizə ən çətin qəliz müəllimləri vermək. Sinifimizin də adı cora çıxıb, yaxşı sinif demirlər, mən gedirəm müəllimə də təbrik edirəm. Yaxşı pul şey verəydilər sinif müəllimə. Hə, orada bir dənə akademik müəllim var idi, onu bizə vermədilər, zəng elədim, dedi ki, o müəllim sizi istəmir. Şey, söhbətə bax, mən də vermə, müəllimlər bayramında mənə də çıx. Bəlkə 15 manatı verərəm ya da verməm. Cəmi 10 manat varım. İstəyirsən verim, karta at. 15 yoxdur. Məsmə bacı, müəllimlərin bayramıdır, mən də müəlliməyəm. Gözüm üstə yerləri var, amma mənə hələ indiyələ qədər o qədər pul verən olmuyub. Hə, mənə o günləri anca bir dənə gül bağladılar, verdilər. Evə aparana qədər gülüm də solmuşdu, eybi yox. Hə, mən verərəm, sinifdə uşağımın adıdır. Bir də vay, antraktid o da əribi. Ondan xəbərim yox idi. Hə, andışın qızı nə deyir? Uşaq çimir. Hə, onlar yəqin bir yerdə çimirlər. Vay, ayıb deyir, mən heç elə şey eləmərəm. Bizdə yoldaşım ayrı çimir, mən başımı ayrı, bədənimi ayrı yuvaram. Belə şey olmaz, qrup oldu ayıbçı. Məsmə, bir dəqiqə dayan elə, müəllimi 51-inə veririk, 100 konvertə qoyuruq, nə edirik? Bir sənə var, 5 manatdan yığırsa 30 dənə uşaqdır. Hə, 5-dən 30-u neçə eləyir? Hə? O qədər bölürük müəllimlərə, bən Allahlarına dua eləsinlər. Bir də andış, hamama girmsən, soğuka telefonumu götür yanında, bu uşaq bir abur oldu. Buna pul verir, bunun konvertinə qoyuruq, ona nə edirik, başqa cürə. İndi bu pulu verəndən sonra Amerikan qıdası keçəcəklər uşaqlara. Hələ odur da. Məllim uşağıma nə öyrədir, odur. Burada bu yazılır, bu budur. Mən indi buna 50 verdim, nə edəcəm? Məllimə uşağıma bayinin asacaq, dərsi qoyacaq, ora bağlayacaq. Bu təzə tema çıxıb, pulu verməsin, müəllimə uşağa yaxşı baxmaz. Qızara yaxşı baxar, yaxşı baxmaz. Olsun, heç fərqi yoxdur ya. Dərsin deyəcək, yerəcək. İstəyir 100 ver, istəyir 200 ver. Harada görülüb ki, müəlliməyə 50 verdim, mənim uşağıma fərqli dəst keçdik. Qız oradan deyir, mənki nə götürdün? Mənki də olsa sözü göydə götürəndir. Oradan da gəlir hazırlığa. Bunu verir, yaxşı olmaz, onu verir. Rüşvət xorluğu özümüz yaratmışıq, müəllimin də adı çıxıb. Səni var ha, məktəbin yanı təpiyimin altına salaram, valla, yataram. Bilərəm ki, sinifin canı səndən qutardı. Aya, iş verən ha, elə bir valideynlər komitəsidir, yoxsa müəllimlərin komitəsidir sən. Bu hansı valideyn idi, dodağından öpürəm sənin, bacı. Ədiyin də yadımdan çıxdı, nə dedin, amma yaxşı bir dənə söz dedin, bir ağları. Buna belə veririk, ona elə veririk. Yaddaşım etim, bir xəbərim var. O bəhriyə idim ki, doğulan günümü xatırlayırdım. Sən varam, müzgün qrupda bizim mazıq eləmirsən. Belə komitə olmaz olsun, valla. Müəllimlərin girəni. Sənə nə qədər verirlər, sənə nə qədər verirlər belə deməyə. Sən bir bizim fikrimizi öyrə, bizim fikrimiz yoxdur ki, elə bilir. Gözümə də nəsə girdi, dayan hələ, oy Allah. Əsən məni qurub zay elədə, mənim əvvəlim bizə də yaxşı idi. Necə deyim gülə mehriban valideyn idi. İndi bax ala mənə, pıx olub içmə. Əsəb, ki də gəlir qapıra bunu. Bu antrakli dəriyin cəhəndə bərisi. Şaxa yəriyir, şuxa yəriyir, xaric əriyir də. Onun müəllimlərə nə dəxli? Elə bir quba əriyir, qar yağır. Vay, evim tikildi, mənim balaca çolpam küçü. Bu kişiyi saldım hamama, qısa şey. Çimiz dirməmişəm, isti soyuq suyu asa bilmirdi, onu göstərmişəm ki, bunu mavi soyuq sudur, qırmızı isti su. Bir adam arama çimiz dirməmişəm, yo, ey tova. Çimizdir var. Oo, şey pul yığırsınız gene.
mənə. Nəysə, deyərəm, deyərəm, biz bu dəfə verəcəyik, heç də verməmişik, verəcəyik. Hər şey düzəlmişik, remontumuz qutarıb, biraz nastırayım, yaxşıdır, hə? Necə gündür? Kişini də hamama salmışam, rahatdır. Çıxanda indi ona pulu deyəcəyəm, elə bilən verər. Kart at! Kart at! Müəllimlər, bayramımız mübarək, xoş-xoş bayramlar. Müəllimənin qrupunda yazar idi, bayramı təbrik eləyərik, nə olacaq, yaşlı adamdır. Hə, xoş-xoş bayramlar müəllimə, neçə illər belə bayramlar görəsiniz, biz də sizdən bir yerdə, haçan 11 olar, qutararım məktəbi. Yaxşı dedim,